Diqqət, diqqət. Özəlləşdirilmə çəklərinə 40.000 manat kompensasiya almaq üçün Noyabr ayının 6-sında Bakı inzibati məhkəməsində səhər saat 11.20-də müraciət edən vətəndaşların qeydiyyatı aparılacaq. Əziz qardaşlarım və bacılar, kim adını yazdırmayıbsa, gələndə mütləq şəxsiyyət vəsiqəsinin surətini gətirsin. Eyni samımız mütləq qarşısında ulu öndər Heydər Əliyevin bizə vəd etdiyi əmlak payımızı və haqqımızı alacağıq. Dostlar, kim artıq kompensasiya almaq üçün imza atıb öz şəxsiyyət vəsiqəsi ilə 6 noyabrda saat 11.20-də Bakı şəhəri inzibati məhkəməsinə gəlsin. Kimlər kompensasiya üçün imza atmayıblarsa, öz ailə üzvləri ilə birlikdə gəlib imza atıb qol çəkməlidirlər ki, onların adları məhkəmənin kompensasiya alacaq vətəndaşlar siyahısına düşsün. Xahiş edirik, paylaşın və hərmayə xəbər edin. Məhkəmə qarşısında 6 noyabr saat 11:20-də görüşmək ümidi ilə. Allah köməyimiz olsun. El gücü, sel gücü.